Lənkəranda isə parlament seçkilərinə hazırlıq işləri yekunlaşmaq üzrədir. Dairə və məntəqələrdə seçkilərin şəffaf və demokratik keçirilməsi üçün hər cür şərait yaradılıb. 73 saylı Lənkəran şəhər seçki dairəsində apardığımız müşahidələr də bunu deməyə əsas verir. Bu günə kimi dairə üzrə namizədliyini irəli sürənlərdən 11 nəfər qeydiyyata alınıb, qeydiyyata alınan 11 nəfərdən 5-i namizədliyini geri götürüb. Noyabrın 1-də sözü gedən dairədən 6 namizəd millət vəkili olmaq üçün mübarizə aparacaq. Seçkidə iştirakı təsdiq olunan namizədlərin öz təbliğat və təşviqatlarını aparmasından ötürü şəhərin müxtəlif yerlərində lövhələr qoyulub. Bütün namizədlər üçün bərabər şərait yaradılıb, dairəyə daxil olan 28 məntəqədə artıq seçkiyə hazırlıq işləri yekunlaşıb. Məntəqələr hər cür avadanlıq və inventarlarla təmin olunub. Stol və stullar, plakatlar, seçki qutuları, səsvermə kabinələri və təlimat kitabçaları paylanıb. Dairə və məntəqə üzvləri arasında maarifləndirmə işi aparılıb. Məntəqələrin 12-sində web kameraların quraşdırılması da başa çatıb. Artıq seçici siyahlarında hazırlanaraq məntəqələrin giriş hissəsində asılıb. Ümumilikdə 36.433 nəfər seçici qeydiyyata alınıb, seçki ilə bağlı bütün bildirişlər evlərə paylanıb. Dairə üzrə ilk dəfə səs verəcək gənclərin sayı 560 nəfər təşkil edir. 80 və 100 yaş arasında olan seçicilərin sayı isə 282 nəfərdir. Qeyd edək ki, Lənkəran rayonu üzrə ümumilikdə 4 seçki dairəsi fəaliyyət göstərir.